Sevdə Yahyayeva 1985-ilində Rusiyanın Amur vilayətində dünyaya gəlmishdir. O, hərbçi ailəsində anadan olmuşdur. Orta təhsilini Abşir rayonunun Qovu kəsəbəsində yerləşən 2-ci orta məktəbdə almışdır. O, orta təhsil aldığı zaman 1995-ci ildə Qovbi 1-ci saylı musiqi məktəbində fortepiano bölməsinə daxil olmuşdur. Ali təsir almaq üçün isə Minli Konservatoriyanın Solo və Xana dairə fakültəsinə daxil olmuşdur. 1998-ci ildə ilk dəfə ifrə çıxmışdır. Sevda Yahyayeva 2020-ci ildə Zakir Bayramov oğlu Bəylə ailə həyatı qurmuşdur. Onun 25 oktyabr 2020-ci ildə toyu baş tutdu.